Salam əzizlərimlər, salam əziz abonentlər. Biz sizə söz verdiyimiz kimi bu gün artıq 3-cü imtahan suallarını izah eləyəcəyik Dövlət İmtahan Mərkəzinin onlayn sınavlarından. Suallarını izahını mən aslamaz təqdim edirəm sizlərə. Gəlin suallarımıza keçid eləyək. Deməli, 3-cü sınav imtahanının diqqətlə baxsaq. Biz ilk sualına nəzər yetirək, yoldaşlar. Sual deməli, belədir. Dağ mədən sənayesinə aiddir. Bilirsiniz ki, dağlıq ərazilərdə, mədənlərdən təbii ki, biz ilk əvvəl filizləri hasil eləyərik. Hasil elədiyimiz filizləri ilkin emal prosesinə, yəni saflaşdırmaya cəlb eləyərik. Doğruca, təbii ki, B bölümündə olacaq. Metalların əridilməsi təkrar metallurgiya sahəsində ola bilər. Bilirsiniz ki, təbiətdə olan metal ehtiyatları yığıldıqdan sonra təkrar emal üçün müəssisələrə göndərilir. Bu artıq emal prosesidir. Yanacağın emalının dağ mədənə dəxli yoxdur və yanacaq resurslara əsasən düzənlik ərazilərdə üzvi mənşəli faydalı qazıntıların yayıldığı bölgələrdə olur. Boru prokat istehsalı təbii ki, metallurgiya sənayesinin son mərhələsidir, yəni emal prosesidir. Dağ mədən maşın qayırmasının, əlbəttə ki, belə deyək, maşın qayırma sahəsinin dağ mədən sənayesinə aidiyyatı yoxdur. İkinci test tapşırığı bizə sualda deyir ki, çayların eroziya bazislərinin hündürlüyünün artmasına görə artıcılığını müəyyən edir. Ölkəmizdə Azərbaycanın, belə deyək, şərqindən qərbinə doğru mütləq hündürlüyü artır. Ona görə də biz çay mənsəblərini şərqdən qərbə doğru düşsək, onların mütləq hündürlüyünü artırmış olarıq. Gəlin çaylarımıza baxaq. Araz, Tərtər, Ordubad, Qudyal çay və Şəmkir çay xəritədə biz buna diqqət eləyək. Deməli, bir daha çaylara baxırıq. Araz, Tərtər, Ordubad, Qudyal çay və Şəmkir çay. Deməli, fikir versəz, verilənlərdən Araz çayı müvafiq olur. Baxın, Qudyal çay tökülür Xəzər dənizinə. Baxın, bu hissədə -27 metr. Ardınca gələcək Araz çayı. Gördüyünüz kimi, baxın, bu hissədə -11 metr. Sonra gördüyünüz kimi, şərqdən qərbə doğru gedəndə Tərtər çay. Təbii ki, bu 1 metr hündürlüyə malikdir. Onun ardınca verilənlərdən təbii ki, Ordubad çay və Şəmkir çay. Gələcək təbii ki, Şəmkir çay və sonra da Ordubad çay. Deməli, doğru variant olacaq mənsəblərin şərqdən qərbə doğru sıralanışı. Deməli, 4 Qudyal çay, onun ardınca Araz, ardınca gələcək verilənlərdən Tərtər, sonra Şəmkir çay və təbii ki, sonda Ordubad çay. Doğru variant oldu. 4, 1, 2, 5, 3, yəni yeb bənddir. Növbəti biz suala keçid edirik yoldaşlar. Bu sual 3-cü test tapşırığıdır. Sadə tipli test tapşırıqlarından hesab olunur bu sual. Deməli, gəlin nəzər yetirək. Xəmə əsasən, dağın hansı coğrafi enlikdə yerləşdiyini müəyyən edin deyir. Biz gördük ki, dağın deməli, şimal yamacında günəş şimal yamacı qar xətti daha hündürdür. Yəni, qar xətti hündürdədir. Amma, deməli, dağın cənub yamacında qar xəttlərdədir. Aşağıda biz bunu görürük və qar xəttinin hündürlüyünü fikir versəniz 3500 metrdir. Siz bilirsiniz ki, günəş tropiklər arasında zenitdə ola bilir. Yəni, şimal tropik xətti ilə cənub tropik xətti arasında zenitdə ola bilir. Və biz buradan bir şeyi özümüz üçün aydınlaşdıraq. Günəş tropiklər arasında zenitdə ola bilir deyə tropiklər arasında qar xəttinin hündürlüyü 5000 metrdən yüksək olur. Ona görə biz buradan avtomatik olaraq tapdıq ki, bu tropiklərdən kənardadır 3500 metr. Deməli, A getdi, B getdi və Y getdi. Çünki bunlar tropiklər arasıdır. Amma biz nə görürük? Əgər dağ, təbii ki, müvafiq olaraq şimal yarımkürəsindədirsə, onun cənub yamacı daha isti olacaq. Cənub yamacı isti olduğu üçün qar xətti cənub yamacında hündür olmalıydı. Əgər dağ, gördüyünüz kimi, cənub yarımkürəsindədirsə, onun şimal yamacı daha isti olacaq. Şimal yamacı isti olduğu üçün qar xətti hündürdə olmalıdır. Və biz görürük ki, burada dağın şimal yamacında qar xətti daha hündürdədir. Deməli, bu cənub yarım kürəsində yerləşən 35 cənub enliyi olacaq. Yəni, şimal ola bilməz. Doğru variant D bəndə oldu 3-cü DS tapışırığında. Növbəti suala biz nəzər yetirdik. Ümumi daxili məhsul 1 il ərzində ölkə daxilində yerli və xarici şirkətlərin birgə şəkildə istehsal etdiyi məhsulun dəyəridir. Azalma ardıcıllığına əsasən ölkələrin doğru sırasını müəyyən edin. Türk dövlətləridir verilən dövlətlər. Türk dövlətləri içərisində sənayesi və ümumi daxili məhsul həcmi ən yüksək olan dövlətimiz olacaq təbii ki, Türkiyə. Türkiyənin ardınca inkişaf səviyyəsinə görə gələcək Qazaxıstan, onun ardınca təbii ki, Özbəkistan həm əhalinin tələbatının
Yəni əhali sayının çoxluğu və tələbatın böyüklüyü ilə əlaqədar olaraq ən arası isə olacaq Türkmənistan, çünki doğru cavab oldu C variantı 4-cü sualda. Növbəti test tapşırığına biz nəzər yetiririk. Relyef formalarının əsasən uyğunluğu müəyyən edin. Bu edilənlər bilirsiniz, hələ ölkəmizdə yayılmışdı. Qobustan alacaq da alır, Ceyran Cülacın orada. Bu ərazilərdə siz bilirsiniz ki, olacaq təbii ki, arid zonalar 4 və Qobustanda, yəni B. Deməli, yoldaşlar, siz bilirsiniz ki, gətirmə konusları əsasən dağ ətəyi düzənliklərdə olur. Dağdan düzənliyə çıxarkən çayların gətirdiyi çöküntüsündən yaranır. Ən böyükləri olacaq Qanıq Əyrizayda, Böyük Qafqazın Cənub Yamacının belə deyək, çayları. Burada yerləşirdi. Bu çaylara biz qeyd edəcəyik Mazın çay, Katıx çay, Balakən çay, Əyri çay və s. Yəni, olacaq 2-yə, deməli, 1 deyib. Ardınca biz qeyd edəcəyik abrazion düzənliklər, dəniz dalğalarının fəaliyyət hesabına yanılan düzənliklərdir və bunlar üstünlük təşkil edəcək. Təbii ki, dəniz sahil ərazilərdə 3 və dəniz sahilinə düşən ovalıqlara samur dəvəsi yaşma, Abşeron, Cənub Şərqi Şirvan, Salyan və Lənkəran ovalıqları yerləşir. Gəlin bura nəzər yetirək, olacaq A və 4-cü yoldaşlar, biz qeyd edəcəyik alüvial düzənliklər, çay çöküntülərindən ibarət olan akkumulyativ düzənliklərdir. 4-də olacaq 2 və təbii ki, kürəraz C. Doğru variant verilənlərdən oldu. C bəndi. Gəlin biz bu suala xəritə üzərində diqqət eləyək. Deməli, fikir versəz, Samur dəvəsi, Yaşma, Düzü, Abşeron sahilləri, Cənub Şərqi, Şirvan, Salyan və Lənkəran ovalıqları, Xəzər sahili, Abrazion düzənliklərdir. Qanıq Əyrizayı, Gəncə, Qazax düzü, Qarabağ düzü, bunlar əsasən çayların dağdan düzənliyə qovuşan hissəsində gətirmə konuslarından ibarət ərazilərdir. Alüvial mənşəli çöküntülər Kürt çayının gətirməsi hesabına yaranırdı və Berlindlər təbii ki, biz qeyd elədik Qobustan, Ceyran, Cılacın, Oral çatdağlıq, qismən Naxçıvan, Mal çatdağlıq hissələri üçün səciyyəvi hesab edilirdi. Belə. Növbəti suala keçid edirik yoldaşlar. Deməli, növbəti sualımız olacaq 6-cı test tapşırığı. Gəlin baxaq. Diaqrama əsasən müvafiq ölkələri müəyyən edin. Bilirsiniz, Xəzərin şerf zonasından neft ehtiyatları milyon barellə qiymətləndirilir və neft ehtiyatları həcmi ən çox olan dövlət Qazaxıstan, ikinci ən çox olan ölkə olacaq Azərbaycan, təbii ki, Azərbaycan, ondan sonra gələcək təbii ki, Rusiya, Rusiyadan sonra gələcək təbii ki, Türkmənistan, neft rezervləri ən az olan isə olacaq təbii ki, İran dövləti. Doğru variantımız oldu Azərbaycan, Türkmənistan və İran. Yoldaşlar, bu oldu neft ehtiyatlarına görə fərqlənmə. Ardınca biz qeyd edəcəyik 7. Deməli, beynəlxalq yük daşımalarda istifadə olunan əsas nəqliyyat növü və daşınan əsas məhsullar. Beynəlxalq yük daşımalarda istifadə olunan əsas nəqliyyat növü təbii ki, qitələr arası daha çox yük götürmə qabiliyyətinə malik olan dəniz nəqliyyatıdır. Bunlardan avtomobil qitələr arası ola bilməz, okeanlar üzərində yollar yoxdur. Hava və hava nəqliyyatı bilirsiniz, bahalı nəqliyyat növüdür və yük götürmə qabiliyyəti o qədər də çox deyil. Ona görə dəmir yolu qitələr arası əlbəttə ki, okeanlar üzərində ola bilməz. Dəniz nəqliyyatı ya C ya D-dir cavab. Dəniz nəqliyyatı ilə daha çox daşınır təbii ki, tankerlər vasitəsilə maye yüklər, neft və neft məhsulları, filiz və taxıllar. Doğru cavab oldu C bəndi 7-ci test tapşırığında. 8-ci suala nəzər yetiririk. Xəritə sxemdə göstərilmiş çayların oxşar xüsusiyyəti, yoldaşlar çaylar olacaq Qanq çayı və Zambezi çayı. Gəlin biz onu iqlim xəritəsində diqqət eləyək. Bu Qanq çayı gördüyümüz kimi, bu da fikir versəz Zambezi çayı. Bura şimal yarımkürəsinin subekvatorial iqlim qurşağında, bura isə cənub yarımkürəsinin subekvatorial iqlim qurşağındadır. Gördüyünüz kimi, baxın, bu hissələrdə olan bölgələrdir, fikir versəz. Yoldaşlar, biri şimal subekvatorial olduğu üçün, şimalın yay ayları sayılan iyun, iyul, avqustda ekvatorun gəlməsi ilə rütubət dekabr, yanvar, fevralda quraq olur. Bu hissədə isə dekabr, yanvar, fevral ekvatorun cənub yarımkürəsinə gəlməsi ilə rütubətli iyun, iyul, avqustda quraq olurdu. Gəlin növbəti sualımızın izahına baxaq. Bizdən oxşar xüsusiyyətlər deyir. İyun, iyul, avqustda bol olan qanqdır, zambezi quraqdır, olmaz. Əsas qidalanma mənbəyi qar, buzlaq deyil, hər ikisində atmosfer yağıntılarıdır. Atmosfer yağıntılarıdır. Ona görə biz qeyd elədik ki, olmaz. Ardınca biz gələcəyik, təbii ki, C variantına nəzər yetirəcəyik. Burada subekvatorial iqlim qurşağında yerləşirlər. Doğru xüsusiyyətdir. Biri şimal subekvatorial, biri cənubdadır. İl boyu bol sulu olurlar. Yanlışdır, çünki qeyri-bərabər qidalanmaya malikdirlər, yəni qeyri-düzgün qidalanırlar. Burada
Şimalda iyul avqust səviyyə artırsa, cənubda dekabr yanvarda səviyyə artırdı. Çayların aşağı axımında pambıq, çəltik, kətan, kətan mülayim enliklərin bitkisi olduğu üçün əlbəttə ki, burada becərilə bilməzdi. 9-cu test tapşırığına nəzər yetirdik. Böyük Qafqaz vilayəti və Orta Araz vilayəti, gərin vilayətlərə nəzər yetirək. Böyük Qafqaz vilayəti gördüyünüz kimi Samur Dəvəçi, Qonaqkənd, Zaqda, Allahıç, Şamaxı və Abşeron Qobustan, Orta Araz vilayəti Şəhər Urdubad və Cünnüd Qapıcıq fiziki rayonlarına bölünür. Yoldaşlar, Dağtuğ reqlimi hər ikisində var. Bir, qışı soyuq keçən yarım sərə qoruçul yalnız Orta Arazın Şəhər Urdubad düzənliyindədir. Yayı quraq keçən mülayim isti Böyük Qafqazın cənub şərqindədir. Əlbəttə ki, Naxçıvanda mülayim isti ümumiyyətlə yoxdur. Yayı quraq keçən soyuq iqlim Orta Arazda tam solaq əmələ gətirir və qismən talalar şəklində talış dağlarındadır. Olacaq 4 və qış quraq keçən soyuq iqlim yan silsilədədir. Burada da olacaq əlbəttə ki, 5 cavab. 3, 5, 2, 4 və 1 variant oldu 9-cu test tapşırığında bəndi. Növbəti biz sual nümunəsində keçid edirik. Xəritə sıxımı əsasən dağ qara torpaqların yayıldığı inzibati rayonları müəyyən edir. Ölkəmizdə dağ qara torpaqlar Böyük Qafqazın cənub və Kiçik Qafqazın şimal şərq yamasında Şamaxı, İsmayıllı və Gədəbəy inzibati rayonlarındadır. Bu bölgələrə düşür 1, 4, 6, yəni D bəndi. Münbit torpaqlardır və dəmiyə şəraitində kənd təsərrüfatında istifadə edilirdi. Növbəti sualımıza gəlin keçid edək. Deməli, ətəyi okean səviyyəsində yerləşən dağın zirvəsində təzyiq verib bizə. Əgər bir dağın ətəyi okean səviyyəsidirsə, ora 0 metrdir və burada normal atmosfer təzyiqi 760 mm civə sütununa bərabərdir. Zirvədə isə təzyiq bizə verib 320 mm civə sütunu. Biz buna əsasən dağın mütləq hündürlüyünü tapa bilərik. Əvvəlcə onu tapaq. Məsələnin gerisini oxuduqda ətəyində isə havanın temperaturu 29 Selsidir. Biz bunu ətəyində qeyd edəyək. Deməli, ətəyində temperatur oldu 29 Selsi. Bizə zirvədə temperaturu soruşur yoldaşlar. Temperatur sual. Yəni, zirvədəki temperaturu tapmaq nədir? İlk əvvəl zirvəni təyin etməliyik. Bunun üçün nə edəcəyik? Təbii ki, əvvəlcə 760-dan biz müvafiq olaraq 720, deməli 320-ni çıxacaq. Çıxdığımız zaman qalacaq yoldaşlar. Təbii ki, 440 mm civə sütunu. Ondan sonra sadə tənasüb quracaq. Əgər hər 10 metrə təzyiq hündürə doğru 1 mm civə sütunu dəyişirsə, 440 mm civə sütununun neçə metr hündürlüyə bərabər olduğunu tapa bilərik. Bunu tapdığımız zaman x bərabər olur, yoldaşlar, 4400 metrə. Deməli, dağın mütləq hündürlüyü 4400 metr imiş. Bunu tapandan sonra biz hündürə doğru hər 1000 metrdə temperaturun 6 Selsi azaldığını bilirik. Hər 1000 metrdə temperatur 6 Selsi azalır. 4400 metrdə temperaturun nə qədər azaldığını tapsaq, x, x burada bərabərdir. Müvafiq olaraq, yoldaşlar, 4400 vurulsun 6, bölünsün 1000-ə. Bu da bərabər elədi, yoldaşlar. Təbii ki, 26 tam, onda 4 Selsiyə. Və biz ətəkdən zirvəyə qalxanda temperaturun azalmasına istifadə edərək, yəni 29-dan çıxacaq 26 tam, onda 4-ü, bərabər eləyəcək 2 tam, onda 6 Selsiyə. Doğru variant oldu A bəndi. 12-ci biz suala nəzər yetirdik. 12-ci test tapşırığında bizə nə deyir? Uyğunluğu müəyyən edin deyir. Bir subekvatorialda yay isti və rütubətli olur ekvatorialın gəlməsinə görə və keçid iqlim qurşağıdır. Uyğunluq doğrudur. Aralıq dənizində qış mülayim və quraq yox, mülayim və yağıntılı olur. Ona görə 2 yanlışdır, çünki mülayim hava kütləsi rütubətlidir. 3. Mülayim dəniz il boyu rütubətli olur və əsas iqlim qurşağıdır. Doğrudur. Subarktik, qış arktik hava kütləsi hakim olur və bu ərazilərdə hava soyuq və şaxtalı olur və keçid iqlim qurşağıdır. 4 doğrudur. Mülayim isə keçid iqlim qurşağı deyil, ona görə 5 səhvdir. Doğru variant oldu 1, 3 və 4. Variant A variantı 12-ci sualda. 13-cü suala nəzər yetirdik. Aran İqtisadi Coğrafi Rayonunun ixtisaslaşdığı təsərrüfat sahələri və bunun səbəbi, yəni daxili tələbatından artıq istehsal elədiyi, Aran düzən relyefi malikdir və sərt çökmə çuxurlarından ibarətdir deyə qara metallurgiya xammalı yoxdur, qara metallurgiya xammalı yoxdur, alüminium sənayesi yoxdur və yoldaşlar, burada çayçılıq yoxdur. Çayçılıq əsasən Lənkəran Astara, qismən Şəki Zaqatalada idi. Doğru cavab yod, Neftçalada, pambıq parça Mingəçevirdə, balıq konservisi istehsalı Salyan və Neftçalada və təbii ki, xammalı ehtiyatları olacaq. Əlbəttə ki, neft və qaz doğru variant B bəndi.
14-cü suala nəzər yetiririk. Bilirsiniz ki, xəritə sxemi əsasən Zəyilik, Qoşa və Göydərə faydalı qazıntı yataqlarının yerləşdiyi inzibati rayonlar soruşur. Zəyilik Alinitdir, yerləşir Daşkəsəndə, Qoşa Qızıldır, yerləşir Gədəbəydə və Göydərə Xromitdir, yerləşir Kəlbəcərdə. Doğru cavab olacaq Zəyilik Daşkəsən, yəni 2, Qoşa Gədəbəy, yəni 5 və Göydərə Xromit olacaq 3, 2, 5, 3 doğru variant oldu A. Bəndi. Növbəti test tapşırığı sadə sualdır. 40 dərəcə paralel boyunca Madrid 4 qərb uzunluğunda, Bakı şəhəri isə bilirsiniz ki, 50 şərq uzunluğunda yerləşir və bizə sualda deyir ki, aradakı məsafə bir bölünsün 25 milyon olan xəritədə 20 sm-dir. Təhrifin nə qədər olduğunu hesablayın. Bu tipli sualı həll etməyə dəyər. Biz ilk əvvəl şəklimizi çəkək, gəlin diqqətlə baxaq. Bilirsiniz ki, 40 dərəcəlik paraleldə əgər məntəqənin biri 4 qərbdə, biri isə 50 şərqdədirsə, onlar arasında dəqiq məsafəni tapmaq üçün onlar toplanar. 50 üstə gəlinsin 4, bərabərdir 54 dərəcə. 40 dərəcəlik paraleldə 1 dərəcəlik qövsün uzunluğu, siz bilirsiniz ki, dəqiq olaraq 1 dərəcəlik qövs 85 tam, onda 4 kilometrə bərabər idi. O zaman biz 54-ü müvafiq olacaq, vuracaq 85 tam, onda 4-ə. Vurduğumuz zaman görək nə alınır? Deməli, 54 vurulsun. 85 tam onda 4 bərabərdir. 4611 tam onda 6 kilometr. Amma bizə məsələnin şərtində deyir ki, bu məsafə miqyası bir bölünsün. 25 milyon olan xəritədə 5 sıfır sildiyi qaldı 250. Xəritədəki 250 kilometri vuranda təbii ki, biz xəritədəki məsafə, yəni 20 santimetrə müvafiq olaraq 250 vurulsun. 20, elədir 5000 kilometr. Deməli, təhrifin nə qədər olduğunu tapmaqdan ötərə isə 5000-dən çıxacaq, təbii ki, 4000, deməli 5000 çıxılsın, 400, 4611 tam onda 6, o da bərabərdir, 388 tam onda 4 kilometr. Doğru variant olacaq B bəndi 15-ci test tapşırığında. 16-cı suala biz nəzər yetiririk, yoldaşlar. Sualda deyir ki, Azərbaycanda turizm, yəni istirahat və rekreasiya sağlamlıq məqsədi ilə mərkəzlərin fəaliyyət göstərilməsində şərait yaradan amillər olacaq. Təbii iqlim şəraiti bir, mədəni tarixi abidələr, bu əlbəttə ki, süni abidlərdir və yüksək xidmət. Doğru cavab olacaq A. Avropada turizmin rekreasiya imkanları, mərkəzlərin fəaliyyət göstərilməsində şərait yaradan amillər bunlar oldu. Yolda şəriyyatda saxlayan sıx nəqliyyat şəbəkəsinin heç bir dəxlisi yoxdur. C-də sənayenin məşğulluğun aşağı səviyyəsi olması yanlışdır. Kənd təsərrüfatı məhsulundan çox istehsalının heç bir dəxili yoxdur turizmə. Əlverişli iqlim şəraiti amma şəhər əhalisinin çoxu yanlışdır. Doğru variant oldu. A variantı. Deməli, yoldaşlar, inkişaf etmiş ölkələr və inkişaf etməkdə olan ölkələrə aid xüsusiyyətləri müvafiq olaraq bizdən soruşur. Zəngin mineral xammalı ehtiyatları bilirsiniz ki, inkişaf etməkdə olan ölkələrə aiddir. 1. Xidmət sahələrində məşğul olanların sayı çoxdur. Əlbəttə ki, gəlirlər yüksək olduğu üçün 2. İnkişaf etmiş ölkələr. Emal sənayesi yüksək inkişaf etmiş ölkələr. Aqrar xammal ölkələrdir, yəni kənd təsərrüfatı və xammalla məşğulluqlar inkişaf etməkdə olan ölkələr. Elm tutumlu avadanlıqlar istehsalı bu inkişaf etmiş ölkələr üçündür. Yalancı urbanizasiya işsiz əhalinin şəhərlərə doğru istiqamətlənməsidir ki, bu da olacaq yoldaşlar. Əlbəttə ki, inkişaf etməkdə olan ölkələrə 2, 3, 5, 1, 4, 6 doğru variant A variantı hesab edildi. Keçid edirik növbəti test tapşırığımıza. Təbii ki, 18-ci sual. Bizə AB istiqamətində yayılmış təbii zonaları müəyyən edin deyir. Gəlin, dünyanın fiziki xəritəsini diqqət edək. A-dan B-yə doğru biz hərəkəti Cənubi Avropadan Şimali Avropaya doğru edirik. Bu ərazilərdə, Aralıq dənizi sahillərində çod yarpaqlı meşəlik olduqlar. Mülayimə doğru əvvəlcə enli yarpaqlı, sonra təbii ki, Baltik dənizinin cənub şərq hissəsindən başlayaraq burada biz qeyd edəcək qarışıq meşələr və zirvələrdə artıq tayqa, yəni in yarpaqlı meşələrə keçəcəyik, çod yarpaqlı meşələr, enli yarpaq, qarışıq meşələr və tayqa. Doğru variant oldu, A variantı. Növbəti test tapşırığına diqqət edirik. Deməli, dünyada olacaq verilən bu ehtiyat təbii ki, boksit. Boksit ehtiyatı yoldaşlar, siz bilirsiniz ki, Avstraliyanın Cape York ştatındadır və əlvan metallurgiyadadır Cape Yorkda. Yarımadada 2 mis, misən görə dünyada 1 Mərkəz Afrika, 2 də Alt dağları fərqlənirdi. Bura uyğun gələcək Kongo Demokratik Respublikası və tətbiq sahəsi təbii ki olacaq əlvan metallurgiya, ağır əlvan filizdir və təbii ki biz bu hissədə dəmir filizini qeyd edəcəyik ki, burada olacaq dəmir, dəmir ehtiyatı Braziliyada və qara metallurgiyada istifadə olunur. Doğru variant oldu, Y variantı.
20-ci suala nəzər yetiririk. Əlamətlərin aid olduğu coğrafi indiyi müəyyəndir. Günəş şüalarının maksimum düşmə ocağı 47-dir. Əgər biz maksimum düşmə ocağından danışırıqsa, burada 90 çıxılsın, x çıx 23.5 olmalıdır. Əgər bizə bu sualda 60, deməli maksimum düşmə ocağı 47 veribsə, 90 çıx x minus 23.5. Əgər biz bilsək ki, 90-dan neçə çıxanda 23.5 edir, gəlin baxaq. Daha çox 47 edir, 90-dan bilirsiniz ki, 43 çıxanda 47 edir. Mötərizənin içərisində x-i tapmaqdan ötəri 43 ilə 23.5-i toplayarıq, eləyər 66.5. Deməli, məntəqəm ya şimal qütb dairəsidir, ya da məntəqəm müvafiq olaraq cənub qütb dairəsidir. Amma biz bunu hardan biləcəyik? Payız gecə gündüz bərabərliyi günündə günəşin düşmə ocağı 23.5-dir. Bu, təbii ki, sadə bir şeydir. Payız gecə gündüz bərabərliyində günəş ekvatorda zenitdə olduğu üçün 90 çıxılsın. Məntəqə 66.5 şimal da olsa, cənub da olsa fərq etmir. Plus, minus, 0. Bu, bərabər edir 23.5-ə. Biz bundan tapa bilmədik, təbii ki. Amma bir, bu hissədə biz tapacaq. Günəş şüalarının minimum düşmə ocağı yay gündönümündə. Bilirsiniz ki, günəş yay gündönümündə olur şimalda. Şimal tropikində, yəni 23.5 şimal enliyində, əgər bu məntəqə şimal qütb dairəsi olsaydı, o zaman bura maksimum yox və daha doğrusu minimum yox, maksimum düşərdi. Deməli, günəş burada 66.5 cənub enliyindədir ki, yay gündönümündə günəş 23.5-də zenitdə olanda, əlbəttə ki, 66.5-ə necə düşür, minimum bucaqla düşür, doğru cavab olur. 66.5 cənub qütb dairəsi, yəni Y variantı 20-ci tez tapşırığında. 21-ci suala biz nəzər yetiririk yoldaşlar. Bu bizim məşhur iqlim diaqramımızda temperaturun 7-8 Celsiyədən minimum və maksimum 25-30 Celsiyə qədər qalxdığı şimal yarımkürəsinə aid olan dekabr, yanvar aylarında və təbii ki, noyabr aylarında yağıntının çox olduğu, ilin soyuq dövründə yağıntının çox, ilin isti dövründə havanın isti və quru olduğu bölgələr hesab olunur subtropik iqlim qurşağının. Subtropik iqlim qurşağının yoldaşlar, Aralıq dəniz iqlim vilayəti. Ona görə ki, bura yayda müvafiq olaraq tropik hava kütləsi gəlir, hava isti və quru olur. Qışda isə bu bölgələrə əlbəttə ki, mülayim hava kütləsi gəlir və hava mülayim və rütubətli olur. Bu ərazilər təbii ki, yerləşir Pirinei, Apenin, Balkan, Kitikasiya yarımadaları, Kipr, Krit, Siciliya, Sardinya, Korsika, Balear və Malta adaları, Korsika adası və Atlas dağlarının şimal hissələri. Bizə sualda deyir ki, yerləşdiyi zonada yetişdirilən əsas mədəni bitkilər cavab olacaq bu ərazilərdə sitrus meyvələri, feyuxa limonları, üzüm, üzüm yığımına görə şərabçılığa görə Fransa və İtaliya, zeytun yığımına görə isə İspaniya xüsusi fərqlənir deyə doğru cavab B bəndi hesab edildi. 22-ci suala nəzər yetiririk. Dünya okeanında geniş iqtisadi zonaya malik olan ölkələr. Ümumiyyətlə, bilirsiniz ki, okeanların 12 millik sahələri məhəlli sular adlanır. Bu ərazilər ölkələrin tam suveren ərazisidir və tam şəkildə nəzarət olunur. Yeraltı və yeri su sərvətlərinin hamısı dövlətə məxsusdur. 200 millik iqtisadi sahə isə iqtisadi bölgədir. Bu ərazilər dövlətin tam suveren ərazisi hesab edilmir. Oradakı faydalı qazıntılar dövlətə məxsus olsa da, həmin ərazilərdə olan, belə deyək, digər ölkələr həmin ərazilərdən azad boru kifəri, uçuş, kabel çəkilişində istifadə edə bilərlər. Deməli, biz burada əsasən okeana çıxışı olan ölkələri seçməliyik. Paraqvayın və təbii ki, Boliviyanın Amerikada yeganə bu iki dövlətin okeana çıxışı yoxdur. Çadın, bilirsiniz ki, çıxışı yoxdur. D variantında Nepalın, bilirsiniz, Cənub Asiyada okeana çıxışı yoxdur və Y variantında İsveçlərin Mərkəz Avropa regionunda, düzdürsəm, Orta Avropa regionunda dünya okeana çıxışı yoxdur. Cavab Avstraliya, Rusiya və Braziliya hesab edildi. Doğru variant C variantı. Növbəti biz test tapşırığına nəzər yetiririk. İlk əvvəl A ölkəsində əhalinin sayı 35 milyon nəfərdir deyir. Növbəti ildə əhalinin sayı artaraq 35-dən %28 milyon olub. O zaman 35-dən %28 milyondan biz 35 milyonu çıxsaq tapırıq. Təbii ki, 0-dan %28 milyon nəfərə hali. Və yoldaşlar, biz bilirik ki, hər 1000 nəfərə düşən təbii artım bizdən soruşur. O zaman siz burada belə bir anlayışdan istifadə edə bilərsiniz ki, 35 milyona müvafiq olaraq artım 0-dan %28 milyondur. Və bunun hər 1000 nəfərinə düşən artım nəyə bərabərdir? X-ə bərabərdir. Biz bunu həll elədiyimiz zaman eləyir yoldaşlar. Təbii ki, 0-dan %28-i 1000-ə vuranda 280 təbii ki, milyon, onu da biz müvafiq olaraq 35-ə böləndə eləyəcək yoldaşlar, təbii ki, 8 nəfər.
Doğru cavab 8 nəfər hesab olundu. Atlantik okeanı sahilində yerləşən ölkələri bizdən soruşur. Gəlin bir-bir dünyanın siyasi xəritəsinə baxaq. Somali dövləti Hind okeanıdır. Olmaz. Fikir versəz bir getdi. Angola dövləti baxın. Dünyanın siyasi xəritəsində göstərir. Atlantik okeanı sahilidir. İkini seçdik. Kuba görürsünüz. Baxın burada ada dövlətidir. Kuba Atlantik okeanındadır. Bu da doğrudur. Təbii ki 3 Oman dövləti yanlışdır. Çünki bilirsiniz baxın Oman dövləti yerləşir. Ərəbistan dənizi Hind okeanı sahillərində deməli getdi. Kenya dövləti bilirsiniz yanlışdır. Afrikanın baxın şərq hissəsində Kenya müvafiq olaraq Hind okeanı sahilindədir. Və sonuncu biz qeyd edirik ki Nigeriya dövləti doğrudur. Baxsanız görərsiniz ki Nigeriya həqiqətən də Atlantik okeanı sahilindədir. Doğru cavab oldu 2, 3 və 6. Növbəti bir sualın sual nümunəsində diqqət edək. Xəritə sıxımı əsasən rütubətlənmə misalı 0,1 olan ərazilər əsasən səhra landşaflarıdır. Dünyada olan səhra landşaflarını biz seçsək 1 olacaq Atakama səhrası, 3 olacaq Namib səhrası, 4 olacaq Qaraqum, Qızılqum səhrası. Yoldaşlar 2 Florida bölgəsi dəyişkən rütubətli meşələrdir. 5 çöl və meşə çöllərdir. Təbii ki Ukrayna ərazisi və 6 yenə dəyişkən rütubətli meşələrdir. Doğru cavab 1, 3 və 4 hesab olundu. Gəlin baxaq. Deməli dünyanın fizik xəritəsində 1 Atakama səhrası, 3 Namib səhrası, 4 Qaraqum və Qızılqum səhrası mülayimdə yerləşən səhralar hesab olunurdular. Ardınca biz davam edirik. Deməli 26-cı sual nümunəsinə diqqət edək. Böyük Qafqaz və Kiçik Qafqaz tektonik zonası. Bilirsiniz ki, baş sularınızı silsilə, sudur silsiləsi, yan silsilə, Qovdağ, Niyaldağ, Ləngəbiz və Ələt tərəsi Abşeron Qobustan. Bura Böyük Qafqaz qalxmasına, Murğuz, Şahdağ, Şərqi Göyçə Murovdağ, Qarabağ Sıra Dağları, Qarabağ Vulkanik Yaylası, Yazı Yaylası, Dərələyəz, Zəngəzur silsiləsi, Yayçı, Düzün, Yayçı, Gülüstan, Ordubad düzləri və Talışçı, Peşlisər bura var. Kiçik Qafqaz tektonik qalxma zonasına aiddir. Ümumi xüsusiyyətlər soruşur. Mezoy yaşlı suxurlar geniş yayılıb, bəli, hər iki dağların yüksək dağlığı yura, orta dağlıqları təbaşir çəkildiləridir. Bir, polimetal filiz yataqları yerləşir. Təbii ki, Kiçik Qafqazda əlbəttə ki, Mehmanə, Böyük Qafqazda filiz say. İki, yanar faydalı qazıntılar Kiçik Qafqazda yoxdur, magmatik suxurlar olduğu üçün 9-10 ballıq zəlzələ zonası doğrudur. Gəncə ətrafı Kiçik Qafqazda, Şamaxı ətrafı Böyük Qafqazda cavab 1-2-4-dür. 5 ona görə yanlışdır ki, hündürlüyü 4000-dən çox olan zirvələr Kiçik Qafqazda yoxdur. Çünki burada ən hündür zirvə Zəngəzurda Qapıcıqdır. O da 3904 metrə bərabərdir. Deməli 5 səhv. Cavab 1 2 4 hesab edildi. Yoldaşlar 27-ci sual yuxarı Şirvan kanalı. Mən bunu sizə göstərmək istəyirəm. Yuxarı Şirvan kanalı Yevlax, Ağdaş, Göyçay və Ağsu inzibati rayonlarının ərazisini suvarır. Yuxarı Qarabağ kanalı isə Yevlax, Bərdə, Ağcabədi və Beyləqan rayonlarının ərazisini suvarır. Çünki Mingəçevir su anbarına Ağsu çayına qədər yuxarı Şirvan, Mingəçevir su anbarına Bəhramtəpəyə qədər yuxarı Qarabağ kanalları çəkilmişdi. Gəlin baxaq suala. Yuxarı Şirvanla biz qeyd elədik. Müvafiq olaraq Ağdaş və Göyçay 1-ə olacaq. B və D. Yuxarı Qarabağla Bərdə və Ağcabədi A və C. Tərtər heç birinə aid deyil, heç bir kanalın suyu ilə suvarılmırdı. Növbəti biz test tapşırığına nəzər yetirəcəyik. Siz bu situasiya tipli test tapşırığıdır. Yanardağ adlanan yerdə daim alovlanan ocaqların mənbəyi çox böyük qaz yataqlarıdır. Bakının yaxınlığında yerləşən bu dağ əsrlər boyu insanların diqqətini cəlb etmişdir. 13-cü əsrdə məşhur səyyah Marco Polo bu təbiət möcüzəsi haqqında öz xatirələrini yazmışdır. Təbii qaz Azərbaycanın əsas təbii ehtiyatlarından biridir və beynəlxalq magistrallarda dünya bazarına çıxarılır. Təbii qaz bir çox sənaye sahələrinin əsas xammalı hesab olunur və biz yadda saxlayaq ki, bizim boru kəmərlərimiz var. Bu bir Bakı Novorossiysk kəməridir. Bakı Novorossiysk. Bakı Novorossiysk kəməri yoldaşlar Azərbaycanın əsas neft kəməridir. İki, bu bizim Bakı Supsa kəmərimizdir. Bakı Supsa Azərbaycanın neft daşıyan kəməridir. Üç, təbii ki, baxın, burada biz qeyd edəcəyik. Bakı Tbilisi Ərzurum kəməridir. Ərzurum Azərbaycanın qaz kəməridir və bu qaz kəməri istifadəyə verildi Azərbaycanın Şah Dəniz qazı təbii ki mənim sənləndən sonra 4 isə Bakı Tbilisi Ceyhan boru kəməridir. Bu isə Azərbaycanın neft daşıyıcısıdır. Təbii qaz bir çox sənaye sahələri əsas xammalı hesab olunur. Gəlin indi suallara nəzər yetirək. Mətndə təsvir edilmiş faydalı qazıntının mənşəyi olacaq yoldaşlar. Çökmə mənşəli, suxur çökmə mənşəli və özü də üzvi, yəni yanar mənşəli suxur, üzvi
yəni yanar mənşəli suxur. Və bizə deyir ki, və Azərbaycanda geniş yayılmasının səbəbi olacaq əlbəttə ki, burada geniş yayılma səbəbi keçmiş geoloji dövrdə, keçmiş geoloji təbii ki, dövrdə, keçmiş geoloji dövrdə Azərbaycan ərazisinin müvafiq olaraq da şəriətdə saxlayırsınız ki, dəniz suları, yəni söhbət Tekis okeanının altından gedir. Dəniz suları belə deyək, altında olmuş hissələrində, dəniz suları altında olmuş hissələrində yadda saxlayırsınız ki, çökmə mənşəli süxurlar toplanıb. Çökmə süxurlar toplanıb. Bu da oldu səbəb. Süxurlar toplanıb. İndi gəlin baxaq, bir də təkrarlayaq. Burada yayılma həmin o faydalı qazıntının mənşəyi, çökmə mənşəli, üzvü, yanar faydalı qazıntıdır. Keçmiş geoloji dövrdə səbəbi isə, keçmiş geoloji dövrdə Azərbaycan ərazisinin dəniz suları altında olmuş hissələrində qalan çökmə süxurlarının toplanmasıdır. Növbəti sualda bizə deyir ki, deməli, mətndə təsvir edilmiş faydalı qazıntının xammal kimi istifadə edildiyi təsərrüfat sahələri olacaq. Birincisi, yanacaq sənayesi, yanacaq energetika deyə bilərik buna. Yanacaq energetika və bir də yoldaşlar, qazdan gübrə istehsalında istifadə olunur. Buna biz kimya sənayesi deyəcəyik. Əsas kimyada turşular, duzlar və mineral gübrələri istehsalı var. Bura aiddir. Təbii ki, azot gübrəsi istehsalı. Və sonuncu, biz qeyd edəcəyik ikinci tərəfdə və Respublikamızda yerləşən yataqları quru üzərində. Təbii ki, olacaq Qaradağ, Qobustan. Bundan əlavə biz qeyd edə bilərik Gürcan, Zirə. Bunlar quruda, dənizdə isə Abşeron, Ümid və Şahdəniz yataqları. Abşeron, Ümid və Şahdəniz yataqları və 30-cu biz test tapşırığına nəzər yetiririk. Mətndə təsvir edilmiş yanacağın ixraz nəticəsində Azərbaycanın inkişaf edən nəqliyyat növünü biz yazanda bu olur. Boru, kəmər nəqliyyatı və bu təbii ehtiyatın daşındığı magistralın keçdiyi ölkələrin adını ardıcıl olaraq yazsaq, birinci olacaq Azərbaycan, sonra olacaq Gürcüstan və ən son olacaq Türkiyə, yoldaşlar, Türkiyə istiqamətində, yəni Ərzuruma. Və bu hissəni bitirdikdən sonra birinci tərəf getdi, ikinci tərəfdə bizə deyir ki, müvafiq olaraq və həmçinin xəritə sxem üzərində həmin magistralı müəyyən edin. Xəritə sxem üzərində biz magistralı baxın, yazmışıq. Qaz daşıyan Azərbaycan qazını, xüsusən Şahdəniz qazını, Bakı Tbilisi Ərzurum kəməridir. O da üçüncü magistrala uyğun gəlir, yəni 3. Bu oldu bizim test tapşırıqlarımız. Belə, əziz yoldaşlar, yenə biz 3 sənə sınağın 3-ünün də izahını verdik sizlər üçün. Ölkədə MİQ imtihanı olsun, abituriyent imtihanı olsun və ya qəbul imtihanları olsun, hər bir imtihan keçirildiyindən həmən sonra onların geniş izahı ilə bizim kanalımızda tanış ola bilərsiniz. Abunə olmağı xahiş edirəm, unutmayın və daha çox paylaşaraq həm daha çox insanın görməsinə, həm də daha çox insanın bundan faydalanmasına vəsilə ola bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm, sağ olun.